Bu cürə geniş samolyotda birinci dəfəyəm. Madriddəyəm, amma təəssüf ki, mən buradan çıxa bilmirəm, çünki mənim vizam yoxdur. 20 saat burada olacağam və növbəti reysimi gözləyəcəm. Biraz gecikmişəm, sözün açığı, amma eybi yoxdur. Təəssüf, amma çıxmaq istəyərdim. Dalımca qaçsınlar. Biraz adrenalin xoşlayıram. Getməyimə az qalıb buradan. Çox yorğunam, yatmamışam. Bəli dostlar, və mən özümü bu gün bomş kimi hiss edirəm və gedirəm dişlərimi yumağa. Və axır ki yemək gəldi. Mən bunu seçdim. Digərlərdə isə bu yeməklərdəndir. İçində nə olduğunu bilmədim, amma çox dadlıdır. Keksdir. Limonlu fanta götürdüm. Və Cənubi Amerikaya artıq çatırıq. Bizə çatana yaxın belə çay və keks verdilər. Gedirəm otelimə. Və qalacağım otel bu olacaq. Çox qəribə görsənir, sözün açığı. Əsl Amerikadır bura. Baxın buralara. Artıq bura yerləşdim. Bura otel deyil, hosteldir. Bunu da nəzərə alın ki, buradakılar amerikanskidir, rozetkalar. Siz gəlsəniz, ümumiyyətlə heç nəyi bura qoşa bilməyəcəksiniz. Gərək əlavə bir şey götürəsiniz. 3 dənəlidir, özü də nazik. Mən saçımı quruda bilmədim. Çıxıram indi gəzməyə. Çöldə də yağış var. Mən qapını bağlayım, çıxım göstərim sizə. Baxın belə. Və qaldığım yerdir. Məncə çox yaş olacağam. Gözləyim burada. Molun içidir və insanlar yoga ilə məşğul olur. Buradan özümə sim kart alıram ki, həmişə setdə olum, itməyim. Və belə bir hədiyyə verdilər mənə. Bu arada ən sərfəli nömrələrdən biridir. Ümumiyyətlə Kolumbiya biraz yox, çox təhlükəli bir yerdir. Mən hətta belə telefonumu saxlamışam, buna baxmayın və əslində qorxuram. Çünki oğurluq var burada dəhşət dərəcədə. Heç kimin heç nə vecinə deyil. Hətta mən bura gələndə çox adam demişdi ki, Ləman, sən nə əcəb risk eləmisən, gedirsən Kolumbiyaya. Mən sözün açığı heç nədən qorxmuram. Sadəcə risk eləyirəm o qədər. Bir də bunu deyim ki, burada heç kim ingilis dilini bilmir, hamı ispan dilində danışır. Ancaq tərcümə ilə burada gəzə bilərsiniz. Hər yerdən çox gözəl qoxu gəlir. Mən əksini düşünürdüm. Düşünürdüm ki, pis qoxu gələcək, zibil gələcək. Bilmirəm niyə belə assosiasiya olunurdu. Amma yox, çox gözəl ətirlərdir hər yerdə. Yeməkdir, ətirdir və sair və sair. Bir də ki, buranın havası çox fərqlidir, çox təravətlidir.